Salam, kanalın üçün gündəlik xəbərlərini izləyirsiniz. İlk öncə günün əsas xəbərlərini diqqətinizə çatdıraq. Gəncənin icra başçısına güllə hansına ayəhədən dəyibmiş? Robert Köçəryan namizədliyini irəli sürəcək. Parlament seçkilərində Rusiya faktoru var. Paytaxt sakinlərindən maraqlı sözlər. Prezidentimiz istəsə, Qarabağı ala bilərik. Gəncənin icra başçısı Elmar Vəliyevin görüntüləri yayılandan sonra bir çox şayələr ortaya çıxdı. Ancaq hələ də tam məlumat olaraq Elmar Vəliyevin hansı nahiyədən vurulması bəlli deyil. Kanalımızın redaksiyasına Gəncə sakinlərindən biri maraqlı məlumat göndərib. Adının hallanmasını istəməyən Gəncə sakininin sözlərinə görə Elmar Vəliyev 3 güllə yarası alıb və onlardan biri onun qasıq nahiyəsindən dəyib. Bütün gün Elmar Vəliyevin video görüntüləri yayılıb. Burada danışılan son məlumatlara görə qardaş Elmar Vəliyev xayasından vurulub. Deməli, ona 3 gülləyə atılıbdır. Biri başını sıyırıb keçib və onun izi qalmayıb. Biri qarnına vurulub və biri bir güllədə qasıq nahiyəsindən xayasına vurulub. Allah böyükdür. Allahın köməkliyindən Elmar kimilər də Gəncədən çıxacaqdır. Elmar kimi rüsvay olub çıxacaq Gəncədən. Ta biri var ya beləcə də. Bir də var ki, Elmar kimi rüsvay olub gedəcəkdir. Amma xayasından vurulmağı düz söhbətdir. Söydüyü söhüşlərə görə, meçidə əhqablı girib, ged Allahın qədərinə Elmar gəlib deməyinə görə, nə bilim, milləti ana-bacı söyüncünə görə, işçilərinə söydüyünə görə, imamın ona görə xayasından atıb onu, 3 dənə güllə vurub. Xural qəzetinin baş redaktoru Kanlı Onça müsahibə verərək Gəncə hadisələrindən danışıb. Sizcə Elmar Vəliyevin yenidən vəzifəyə qayıtmamasının əsas səbəbi nədir? Ümumiyyətlə, bu iyulun 3-dən bu tərəfə keçən müddət ərzində bu icra başçısının dəyişilməsi məsələsi mən elə düşünürəm ki, tez olmalı idi. Çünki 50 gündən çoxdur 400 minlik bir şəhər, həm başsız qalıb, şəhərin çoxlu problemləri var, şəhər xaraba gündədir, yolları bərbad, nə bilim, kanalizasiya və su sistemləri çəkilir, yenilənir. Ona görə də şəhər başsız buraxılmamalı idi. Və o hadisə baş verən gün, məncə, heç olmasa bir əvəzedici Bakı şəhərində olduğu kimi təyin olunmalı idi, sonra da icra başçısı təyin olunmalı idi. Amma yenə də bu qədər müddətdən sonra olsa belə, mən Gəncə şəhərinin icra hakimiyyətinin başçısının dəyişməsi məsələsinə müsbət hadisə kimi baxıram. Yeni təyin olunanın kim olmağından söhbət getmir. Kim olur olsun, Elmar Vəliyev kimi olmayacaq. Sizcə yenidən Elmar Vəliyevin geri dönməsini səbəb onun səhhəti ilə bağlı problemlərdir, yoxsa həqiqətən də yerli sakinlərin yəni fikirləri, istəkləri nəzərə alınıb? Mən inanmıram ki, yerli sakinlərin, gəncəlilərin istəkləri nəzərə alınsın. Çünki indiki hakimiyyətin kursu insanların rəyinin tamamilə tərsinə hərəkət eləməkdir. Sadəcə düşünürəm ki, Elmar Vəliyev bu 50 günlük müddətdən sonra ayağa durdu və onun artıq normal səhhətinə qovuşduğu, sağlamlığına qovuşduğu haqqında videolar paylaşıldı. Bunun da təsiri böyük olur. Yəni, hakimiyyət göstərdi ki, yəni, düzdür, vuruldu Elmar Vəliyev. Amma Elmar Vəliyev yenə ayaq üstədi, ondan sonra da rahat dəyişdi. Yəni, Elmar Vəliyevdən xəbər yox idi deyə mən elə düşünürəm ki, dəyişmirdilər ki, bu artıq xalqın dediyi kimi olardı. Amma Azərbaycan hakimiyyətində bunun analoqu var. Yəni, bir çox hadisələrdə, o zaman yadınızdadırsa baş prokuroru döymüşdülər Əlim Ömərovu otağında. Rövşən Cavadovun adamları Heydər Əliyev dərhal baş prokuroru işdən çıxartdı. Və baş prokurorluqda Eldar Həsənovla İsa Necəfovun arasında problem var idi. Heydər Əliyev dərhal onları çıxartdı. Yəni, əgər dövlətdə idarə edici mövqədə olan Gəncə kimi, Bakı kimi böyük şəhərlərin icra başçıları, digər rayonların icra başçılarına şillə atılarsa, döyülərsə, onlara əl uzadılarsa, onlar xalqın içində açıq şəkildə təhqir olunarsa belə o adamlar vəzifədə qalmamalı. Çünki dövlət hakimiyyəti avtoritet və nüfuz tələb edən bir şeydir. Ona görə mən elə hesab edirəm ki, Elmar Vəliyev nəinki Gəncə şəhər icra hakimiyyətinin başçısı, ümumiyyətlə hər hansı bir vəzifəyə təyinatı indən sonra biraz mümkün görünmür. Çünki o son dərəcə ağır bir şəkildə vurulmuş və münasibət göstərilmiş bir adamdır. İndən sonra o öz sağlığının bərpasından məşğul olsa, məncə daha yaxşı olur. Və sonuncu sual, yeni təyin olmuş icra başçısı sizcə qismən də olsa mülayim xarakter göstərəcək kimi, yəni həm fəaliyyətində, həm şəxsi keyfiyyətlərində. Çünki öncəki hadisə artıq ən azı onu biraz demək olar ki, qorxutmalıdır.
Demirəm qorxutsun, mən istəmirəm Azərbaycanı idarə edənlər və Azərbaycanın şəhərlərini idarə edən icra hakimləri narahat yatsınlar, qorxsunlar. Yəni, bu belə olmamalıdır. Yəni, qorxursanız, sən necə idarə edə bilərsən Gəncə boyda şəhər? Amma bütün hallarda Elmar Vəliyevin hadisəsi, Elmar Vəliyevin başına gələn hadisələr mənim düşüncələrimə görə Azərbaycanda yeni bir siyasi mərhələ başlatdı. Yəni, Elmar Vəliyevə münasibət, o atılan güllələr ortaya qoydu ki, Azərbaycan xalqınla hesablaşmaq lazımdır. Məncə, yeni gələn icra hakimiyyətinin başçısı Gəncənin gərginliyini ortadan götürməlidir. Gəncə həmişə kritik şəhər olub, Gəncə həmişə narahat şəhər olub. Gəncədə rahat adamlar olanda Gəncə rahat olub. Məsələ, Eyvaz Babayev kimi bir icra başçısı var idi. Və yaxud da ki, deyək ki, Rasim Daşdəmirov var idi. Və yaxud da deyək ki, Eldar Əzizov var idi. Demirəm, onlar yaxşı idi. Onlar da normal icra başçıları kimi zalimliqla, zülümlə məşğul olublar. Amma Gəncə bu qədər narahat olmuyor. Digər icra başçıları kimi, Azərbaycanı idarə edən zümrənin fikirləri onsuz deyinidir. Amma yeni başçı mütləq Gəncəliləri rahatlatmalıdır, mütləq cəmaatın içinə çıxmalıdır və mütləq o şəhəri həqiqətən cəmaata xidmət edəcək şəkildə idarə eləməlidir, xidmət eləməlidir, Gəncəlilərin sevgisini qazanmalıdır. Gəncə rahatlayarsa, məncə Azərbaycanda rahatlayacaq. O baxımdan yeni başçının işi məncə daha gərgin və daha kritik olacaq, çünki Gəncə Mingəçevir deyil. Kanal 13 daima izləyicilərinə bütün xəbərləri operativ olaraq çatdırır. Siz də ölkədə baş verən hadisələrdən vaxtında və operativ şəkildə xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olmağı, abunə olduqdan sonra bildiriş butonunu açmağı unutmayın. Ermənistanın keçmiş prezidenti Robert Kocaryan növbədənkənar parlament seçkilərində iştirak edəcək. Ermənistanın keçmiş prezidenti Robert Kocaryan növbədənkənar parlament seçkilərində iştirak edəcək. Bu haqda onun özü məlumat verib. Keçmiş prezident bundan əvvəl siyasətə qayıtdığını və ölkədə baş verən proseslərin bunu zərurətə çevirdiyini demişdi. Məsələ ilə əlaqədar son açıqlamasında isə o bildirib. Əgər siyasətə qayıtdığımı demişdimsə, seçkilərdə iştirak etməyim lazımdır. Lakin Kocaryan seçkilərdə hansı formada iştirak edəcəyini açıqlamayıb. Bununla yanaşı, o seçkilərdə Respublika Partiyası və iş adamı Qaqiq Çakuryanın çiçəklənən Ermənistan Partiyasının dəstəyi ilə qatılacağı barədə ünvanlanmış sualı cavabsız qoyub. Bunu zaman göstərəcək deyə Köçəryan bildirib. Robert Köçəryanın yenidən namizədliyini irəli sürməsi Rusiyanın Ermənistanla daxili siyasətinə yenidən müdaxiləsi kimi qiymətləndirilə bilərmi? Suallarımıza Ermənistan-Azərbaycan məsələləri üzrə siyasi ekspert Rafael Rəcəbov cavablandırıb. Keçmiş prezidenti Robert Kocaryan növbədənkənar parlament seçkilərində iştirak edəcək. Sizcə bu Rusiyanın Ermənistana yenidən müdaxiləsi kimi qiymətləndirilə bilərmi? Qarabağ, siyasi elit qarabağın arasında olan
Biz də paytaxt sakinlərindən soruşduq, Rusiya Azərbaycan dostudur yoxsa düşməni? İstəyək. Sizə Rusiyanı Azərbaycana dost dövlət saymaq olar? Düşməni. Rusiyanı Azərbaycana dost dövlət saymaq olar? Yox. Niyə? Ona görə ki, ola erməniləri saxlayan olardı da. Nədən bağlı bilmirsiniz? Bilmirsiniz? 20 yanvarı yadımıza salsaq yox. Bəs nəyi yadımıza salsaq saymaq olar? Valla nə bilim, bizim həyatımızda bir rolu var, müsbət rolu olan. Nə qardaş? Bunun qaçası oldum, biraz qəli su alıyorum. Bəlkə də nə nəzər tutursunuz, yəni ki, nə mənada saymaq olar? O işləyəm. Sizcə Rusiyanı Azərbaycana dost dövlət saymaq olar? Niyə? Çünki o erməni ilə hərbi istəyir, bildir. Sizcə Azərbaycana dost dövlət saymaq olar? Məncə yox. Niyə? Həmçə düşmən olur, həmçə. Rusiyanı Azərbaycana dost dövlət. Ən azından Azərbaycanın 30% Rusiyada çörək yeyirsə, çörək qazanıb yeyirsə, məncə saymaq olar. Amma məsələn, Qarabağ məsələsində bizim deyil, fikirlərimiz qismən olsa, üst-üstə düşmür. Yəni, sizcə bu problem deyil bizim dost olmağımıza? Onu mən deyəm. Yəni, belə deyilir ki, Rusiya istəsə biz Qarabağı ala bilərik. Belə fikirlər var da. Rusiya istəsə deyəndə ki, məsələn, bizim öz prezidentimiz istəsə biz Qarabağı ala bilərik. Dost? Bəs çətin sualdır, ancaq belə də 50-50. Azərbaycan Xalq Cəbhəsi partiyasının üzvlərinin apellyasiya şikayəti təmin edilməyib. Avqustun 31-də Bakı Apellyasiya Məhkəməsində hakim Elşad Şamayevin sədirliyi ilə Azərbaycan Xalq Cəbhəsi partiyası üzvləri Bəşir Tarverdiyevin İzbati Xətalar Məcəlləsinin 535-ci maddəsi ilə və hakim Qail Məmmədovun sədirliyi ilə Ramin Əhmədovun təqsirli bilinmələrinə dair Yasamal rayon məhkəməsinin 21 avqust 2018-ci il tarixli qərarından verilən şikayət üzrə məhkəmə prosesi keçirilib, məhkəmə açıq keçirilib. Hər iki təqsirləndirilən şəxs məhkəmədə iştirak ediblər. Qısa sürən müşavirədən sonra məhkəmə hər iki partiya üzvünün apellyasiya şikayətinin təmin edilmədiyini elan edib. Qeyd edək ki, avqustun 20-sində Azərbaycan Xalq Cəbhəsi partiyası üzvləri partiyanın həbsdə olan fəallarının ailə üzvləri ilə görüşünə imkan verilməməsinə etiraz olaraq Elmlər Akademiyası metro stansiyasının qarşısında etiraz aksiyası keçirən zaman saxlanılıblar. Belə ki, Azərbaycan Xalq Cəbhəsi partiyası üzvləri Nicat Abdullazadə, Bəşir Tarverdiyev, Ramin Əhmədov və Ruslan Qurbanlı həbsdə olan fəalların fotoları əks olunan plakatlar qaldırıb və bununla onların ailə üzvləri ilə görüşünə imkan verilməməsinə etiraz ediblər. Bakı Apellyasiya Məhkəməsinin hakimi Elşad Şamayev baxdı və şikayət təmin olunmadı. Digər Xalq Cəbhəsi Partiyasının üzvü Ramin Əhmədli barəsində 15 gün müddətli inzibati həbs verilib və həmin qərardan verilmiş apellyasiya şikayətinə Bakı Apellyasiya Məhkəməsinin hakimi Qayyum Əhmədov tərəfindən baxıldı və bu şikayətdə təmin olunmalıdır. Bu cür işlər üzrə apellyasiya məhkəmələrinin qərarı qətidir, ona təsirsiz şikayəti verilə bilməz. Azərbaycanda sabahdan sentyabrın 1-dən vətəndaşlara yeni nəsil şəxsiyyət vəsiqəsinin verilməsinə başlanacaq deyilənə görə yeni nəsil şəxsiyyət vəsiqələri təhlükəsizlik nöqteyi nəzərdən köhnə vəsiqələrdən daha üstün olacaq. Azərbaycanda sabahdan, sentyabrın 1-dən vətəndaşlara yeni nəsil şəxsiyyət vəsiqələrinin verilməsinə başlanılacaq. Yeni nəsil şəxsiyyət vəsiqələri təhlükəsizlik nöqteyi nəzərindən köhnə vəsiqələrdən daha üstün olacaq. Belə ki, yeni nəsil şəxsiyyət vəsiqələrində vətəndaşın yaşayış yeri üzrə qeydiyyatı, ailə vəziyyəti haqqında məlumatlar, habelə şəxsiyyət vəsiqəsi sahibinin biometrik fotosu və digər fərdi göstəriciləri özündə birləşdirən elektron daşıyıcı yerləşdiriləcək. Bu vəsiqələr digər ölkələrin müvafiq orqanları ilə biometrik informasiya mübadiləsinin tənzimlənməsində müstəsna əhəmiyyət kəsb edəcək. Elektron daşıyıcısı olan yeni nəsil şəxsiyyət vəsiqələrinin bir özəlliyi də onlara şəxsiyyət vəsiqəsi sahibinin elektron imzası və identifikasiyası ilə bağlı sertifikatların daxil ediləcəyidir. Nəticədə yeni vəsiqələr şəxsiyyəti identifikasiya etməklə yanaşı, həmçinin elektron sənədlərin imzalanmasında da istifadə ediləcək. Qeyd edək ki, yeni nəsil şəxsiyyət vəsiqələrinin verilməsi məqsədi ilə Respublikanın Ədliyyə, Səhiyyə Nazirliklərinin, Dövlət
dövlət miqrasiya, səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətlərini Dövlət Əmlak Məsələləri Komitəsinin informasiya resurslarından istifadə edilməklə zəruri məlumat mübadiləsinin aparılması, həmçinin vəsiqə sahibinin gücləndirilmiş elektron imzasının Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin sertifikat xidmətləri mərkəzindən alınması üçün qarşılıqlı əlaqənin yaradılması təmin olunub. Bundan əlavə, yeni nəsil şəxsiyyət vəsiqələrinin verilməsi məqsədi ilə zəruri avadanlıqlar ərazi polis orqanlarının qeydiyyat və şəxsiyyət vəsiqəsi qurumlarında və asan xidmət mərkəzlərində quraşdırılıb. Texniki parametrlərin və iş göstəricilərinin yoxlanması məqsədi ilə onlara sınaq baxışları keçirilib. Yeni texnika ilə işləyəcək əməkdaşlar üçün müvafiq treyninqlər keçirilib. Bu gün olan xəbərlərimiz bu qədər. Sabah eyni vaxtda, eyni saatda görüşmək ümidi ilə sağ olun, salamat qalın.